Inter Hafnar Fjordur görüşündeki bu hesap da komandamızı növbəti mərhələyə çıxarır. Inter'in son saniyelerdeki hücumu Rauf Əliyev. Rauf Əliyev zərbə alınmadı. Kasim Dumbia. Daha bir cəhd. Kvikviskiri. Inter'in hücumu hesabı açma olur. Gol! Növbəti mərhələ deməkdir. Çünki Hafnar Fjordur bundan sonra 3 gol vurmalıdır növbəti mərhələyə çıxmaq üçün. Komandamızın üstünlüyü bir qədər də möhkəmlənir. Zaharus Fanadze bu cür görünür goldan sonra mükəmməl ötürməni qeyd etmək lazımdır. Nika Kvikviskirinin ideal ötürməsini qeyd etmək lazımdır. Bu yerlə ötürmə və Abbas Hüseynov gənc futbolçudan çox vacib bir gol. Komandalar artıq fasiləyə olurlar. İlki sənin son saniyələrində yeri gəlmişkən Qəbələ Çukariçki maçında da ikinci hissə oynanılır. Hafnar Fjordurun hücumu və hesab bərabərləşir. İkinci hissə qolla başladı qonaqlar. Qapını dəqiq nişan aldı. Torarin İngi Valdimarsın 9 nömrəli hücumçu. Qolun təkrarına baxırıq. Burada solcuna müdafiəçilən bizdən Köbut Səhv. Təbii ki, qapıçı da heç nə edə bilmədi. Orada Fuad Bayramov da büdrədi. Kvikviskiri də yıxıldı. Və bütün bu fikir verin çatışmazlıqlar Hafnar Fjordur komandasının lehinə işlədi. Bundan maksimum dərəcədə istifadə edə bildilər. Hesab 1-1-dir, təbii ki, bu daxilə edə bilər oyuna. Dəyişiklik baxımından qapı qarşısını ötürmə, bu da ikinci gol. İkinci gol. İlk hissədə meydana daxil olan Christian Fimbogason fərqləndi. Hesab oldu 1-2 və bu nəticə cütün taleyini əlavə vaxta aparır. 52-ci dəqiqənin son saniyələrində Hafnar Fjordur komandası deyin ki, bu hesabda önə keçdi, bugünkü görüşdə hesabda önə keçdi, ümumi hesabı da bərabərləşdirdi və vəziyyəti də xeyli yaxşılaşdı. Hər halda 7 dəqiqə ərzində vurulan 2 gol əməlli başlamalarda ruh yüksəkliyi yaradacaq. Interdə nələr baş verir, müdafiə xəttində nələr baş verir, bunu özünüz də görürsünüz. Hazırda komandamızdadır. Nizam Aciyev, Kvikviskiri. İlkin Qırtımov sağ tərəfdə top onda. Qarşısında da 22 nömrəli futbolçudur. Kvikviskirinin ötürməsi qapı qarşısına. Top Rauf Əliyev. Əliyev və gol! Topu belə saxladı və uzaq küncü dəqiq nişan aldı. 44 yaşlı qapçı. Acizdir. Fimbogason bu zərbə qarşısında acizdir. Çox dəqiq zərbə. Bravo Rauf Əliyev. 2-2.